Bakıdan normal uşaq dünyaya gəlib. Unikal.org xəbər verir ki, qəribə körpə özəl xəstəxanalardan birində dünyaya gəlib. Qız uşağının qulaqları boynunda olub, ağzı olmayan körpə hələ də sağdır. İlkin ehtimala görə bu xromosom pozulmasının nəticəsidir. Deməli, qulaqları uşağın boğazındadır. Boğazındadır. Bu gözlərdir. Bu da var. Bu gözlərdir. Bu da çox ağır. Qız uşağı. Şey qayıt son varlıqda, keçdək.